Bildiğiniz kimi Patrushevich geldi. Patrushevich Bakıya gəlibdi və Rus hərbi gəmiləri də Bakıdadır. Bir neçə müddət bundan öncə Qabil bildirmişdi ki, Azərbaycan Zəngəzur döyüşünü başlatmaq istəyir. Yəni söz yox Putin əmrinə. Lakin bu Azərbaycana çox baha başa gələcəkdi. Zəngəzur savaşı Azərbaycana, yəni İlham Əliyevə çox baha başa gələcəkdi. Həm çox saylı canlı itki olacaqdı, həm də böyük iqtisadi zərbə dəyəcəkdi Azərbaycana. Yəni Bakıya kimi İran bombalayacaqdı. Bir yandan da İranın buna razı olmaması məsələni daha da çətinləşdiribdi. Rusiya bu Zəngəzur müharibəsini başladacaq. Amma ki, ondan qabaq Rusiya üçün daha bir problem yaranıbdı. Zəngəzur savaşından qabaq Rusiya üçün daha bir problem yaranıbdı. Valla sizdən barabar oxuyuram. General atıb mənə indi oxuyuram. Baxaq ki, nə problem yaranıb. Rusiya üçün daha bir problem yaranıb, o da Ermənistanın əldən çıxması, Rus hərbi qüvvəsinin Ermənistandan çıxarılması məsələsidir. Artıq Paşinyan deyir, işığını, qazını, suyunu, hər şeyini kəsəcəm, ordumu çıxart deyir. Yolu da bağlayacam, ərzaqını da kəsəcəm, suyunu da kəsəcəm. 102 bazanı. Putin bunun qarşısını almaq üçün Əliyevə göstəriş verib ki, Ermənistanla müharibəyə hazırlaşır. Ermənistan özünü itirib, Paşinyan gəldi gedərdi, amma Rusiya, ermənilər. Eyni din, eyni məhzəb, uzun illər Ermənistana çəkilən rasxod. Putin bunun qarşısını almaq üçün İlham Əliyevə göstəriş verir ki, Ermənistanla müharibəyə hazırlaş. Bu müharibə Laçın Kəlbəcər istiqamətində olacaq, Azərbaycan-Ermənistan ərazilərinə daxil olacaq. Zəngəzur olmasa da, o İran ərazisindən, Zəngəzur yol İran ərazisindən razılıq verib keçsə də ona dəxli yoxdur. Laçın Kəlbəcər istiqamətindən İlham Əliyev girəcək bir neçə kilometrə, hətta bəlkə bir neçə 10 kilometrə girəcək içəri. Dəyəl həmətələr, İlham Əliyev də zatən əvvəl də girmişdi Putinin əmrindən. Hətta 70-ə qədər şəhid verdi ki, 66 ya 70 yalandan dedilər 3 şəhidimiz var. Sonra qaldırdılar 11-ə, 9 sonra 11. Kəlbəcər istiqamətində olacaq, Laçın Kəlbəcər istiqamətində İlham Əliyev hücuma əmri verəcək Putin. Bu müharibə Laçın Kəlbəcər istiqamətində olacaq ki, Azərbaycan-Ermənistan ərazilərinə daxil olacaq və Rusiyada yenə iki dövlət arasında sülhü bərqərar etmək məqsədi ilə həm Ermənistan, həm də Azərbaycan ərazisində Rus ordusunun sayını artıracaq. Artıq yadınızdadır mı? Biz köhnə sistemə qayıdırıq axı. Yadınızda da o Elçi bəyinlə qabaq o biz tərəfdə də ordu dururdu, Rus ordusu 91-ci ildə, 90-cı ildə o tərəfdə də dururdu, bu tərəfdə də ha. Hə, bax, indi elə olacaq, bax, yenə də. Kəlbəcər Laçın istiqamətində İlham Əliyev irəli gedəcək, soxulacaq ora, ya soxulmasa da güclü savaş aparacaq və Rus ordusu güya ki, sərhəddə də Qarabağ heç, Qarabağı Rus özününkiləşdiribdir. Amma sərhəddə də Rusiya güya sülhü bərqərar eləmək üçün, yəni sərhəddimizdə, bəlkə də Tovuza qədər sərhəddə gələcək, biz tərəfdə də, o tərəfdə də duracaq, dəyərlən vətənlərin və deyəcək, ay dünya, bax, mən olmasam bir-birini yiyərlər. Hələ bu yaxınlardan tək Qarabağ yox, Qazax, Tovuz, o istiqamətlərdə də güclü savaş olacaq ki, Rusiya sərhəddə də durmağa, hər iki ölkənin sərhədini də nəzarətə götürməyə, yəni sülh məramlar və əlavə qüvvələr saxlamağa dünyada özünə haqq qazandırsın. Paşinyan da içinə soxsun. Dillənənməsin. Rusiyada daxil olacaq və Rusiyada yenə iki dövlət arasında sərhədində sülhü bərqərar etmək məqsədi ilə hər Ermənistan, hər Azərbaycan ərazisində Rus ordusunun sayını artıracaq, sərhədlərdə də artıq olacaq. Bu müharibəni başlatmaq üçün isə Əliyev 8 kəndimizin Ermənistanda olmasını ortaya atıbdır. Güya 8 kəndi azad etmək adı altında müharibəyə başlayacaq İlham Əliyev. 8 kəndi azad eləmək istəyirsənsə Qazaxda başla. Niyə də Laçında, Kəlbəcərdə başlayırsan? Bunun üçün Patrushev İlham Əliyevə tapşırıq verməyə gəlibdir. Patrushev üçün gəlmə məqsədi Qazaxdan 8 kəndin güya almasına görə İlham Əliyev savaş başladı. Zəngəzur Laçın istiqamətində də böyük bir hərbi əməliyyat. Həm Qazax, həm o tərəfdə hərbi əməliyyat.
Zaten hansı ki Paşinyana deseler, Paşinyan oranı tərk edib gedəsidir. Hərbi gəmilər ona görə gəlib ki, Ermənistan çox güclü silahlanır. Hətta bu davam edərsə Hindistandan başqa-başqa yerlərdə çox güclü silahlanır Ermənistan. İlham Əliyev qorxur. İlham Əliyevin iqamətgahının belə İran tərəfindən vurulmasını qorxur İlham Əliyev. Ona görə o hərbi gəmilərdə hava savunma sistemləri də var. Bu da yenə Azərbaycana böyük itki verməyə səbəb olacaq, onsuz da olacaq. Ona görə də Ermənistan bu müharibədə Bakını vuracaq. Bunun üçün Ermənistana lazımı silahlar verilib, Ermənistan lazımı silahlar alıbdı, Rusiyadan da alıbdı, Hindistandan da alıbdı, başqa-başqa yerlərdən də. Rus hərbi gəmilərdə uzaq mənzilli raketlər var. Ruslar da Xəzərdən Ermənistanı, Xəzər dənizindən İlham Əliyev vurub buş kimi Xəzər dənizindən Ruslar Ermənistanı vuracaq o gəmilərlə. Üstəlik də həmin gəmilərdə İlham Əliyev qorxduğu üçün həmin gəmilərdə savunma sistemləri də var. Yəni İlham Əliyev deyib Bakının harasına raket düşür düşsün, yəni Patruşevçə deyib Bakının harasına raket düşür düşsün, mənim iqamətgahıma və mənim otellərimə düşməsin. Yapay zəka ilə olan şeylər də olar. Bu barədə danışaram. Deməli, dəyərli vətənlərim, Rus hərbi gəmilərində də uzaq vuran mənzilli raketlər var. Ruslar Xəzər dənizində Ermənistanı vuracaq. Üstəlik İlham Əliyevin iqamətgahlarını, lazım olan obyektlərini, koordinatlar veriləcək. Onu həmən gəmilərin hava savunma sistemləri qoruyacaq. Ona görə Patruşevic gəlibdir. Onu da qeyd edim ki, Zəngəzur müharibəsi başladılacaq. Putin hazırda Ermənistanın əldən çıxmamasını düşünür. Putin hazırda vəziyyət o qədər, o yerdədir ki, o yerdə ciddidir ki, Paşinyan Putinin zənglərinə belə cavab vermir. Hətta telefonu o götürür Putinin. Bax belə tullur trubkanı deyir, idi naxuy deyir. Bax. Generalın, Azərbaycan generalının mənə yazdığı məlumatı gördüyünüz kimi necə lazımdır bu burada sizə təqdim elədim, oxudum. Bax. Hamısı yəni doğru dürüst. Məlumatı bax burada sizə təqdim edelim. Artıq zənglərinə belə cavab vermir baxın. Artıq bu məlumatı mənə verən o elə bir qüvvələrdir ki, bunlar həmi Rusiyanın hər şeyinə bələddir. Həmi Türkiyənin, həmi də Ermənistan, Azərbaycanın. Bu qüvvələr verir mənə məlumatı, mən də buradan çatdırıram. Deməli, dəyərli vətənlər, Patruşev nəyə gəlib? Qazağın 7-8 kəndinin alınması. Danışıq yox, yəni xəbərdarıq da ola bilər də silahını zatın gedin, nə bilim neyini. Bir neçə istiqamətdən hücumla, həmlə ilə, qırğınla, dava ilə olacaq və qazağından tutun hara hər yerə Rus sülməramları özünü soxacaq. Və dəyərlən vətənlərim, Ermənistan, İran bu arada Bakını hədəf alma ehtimalı da ola bilər. Zaten bundan sonraki plan Zəngəzurdur. İndi ayın axırına məbəlləmi gələn ayın. İran Bakını vurar deyə ya Ermənistan aldığı raketlərlə Bakını vurar deyə o gəmilər gəlib həmin cavab verməyə Ermənistana vurmağa, həm də İlham Əliyevin obyektlərini qorumağa. İlham deyib mənim iqamətgahımda raket gəlməsin, qorxuram. Bilir ki İran koordinatları elə verəcək ki birbaşa hansı ki 200-300 metrə dərinliyə girib vuran raketlər var. İlham Əliyev götündən qorxur. İlham Əliyev.